Bu gündən Mədəniyyət Nazirliyinin təbərlində fəaliyyət göstərən Heydər Əliyev mərkəzləri, muzeylər, tarix mədəniyyət qoruqlarında açıq qapı günləri başlayır. 28 may Respublikanın günü və Ramazan bayramı münasibəti ilə yaranmış qeyri-iş günlərində vətəndaşların asudə vaxtlarının səmərəli təşkil olunması və Azərbaycan xalqının zəngin mədəni irsi və qədim tarixi ilə yaxından tanış olmaq məqsədi ilə adı çəkilən müəssəslərə giriş sərbəst olacaq. Müəssəslərin fəaliyyəti Nazirlərin Kabineti yanında Operativ Qərargah tərəfindən təqdim olunan zəruri sosial davranış və sanitariya epidemioloji qaydalara, metodiki göstərişlərə uyğun həyata keçiriləcək. Turizm agentliyi xüsusi karantin rejimi ilə əlaqədə tətbiq edilən bəzi məhdudiyyətlərin aradan qaldırılması, Ramazan bayramı, Respublika günü və uşaqların beynalaxaq müdafiəsi günü münasibəti ilə daxili turizmin inkişafına dəstək məqsədi ilə iyunun içindəki Təbəliində olan bir neçə turizm müəssəsinə girişi ödənişsizdir. Ziyarətçilər bu turizm obyektlərinə sosial məsafə və sanitar epidemioloji qaydalara əməl etmək şərti ilə ödənişsiz daxil ola bilərlər. Bunlar Yanardağ Dövlət Tarix Mədəniyyət və Təbiət Qoruğu, Atəşgah Məbədi Dövlət Tarix Memarlıq Qoruğu, Lahıc Tarix-Diaşınaslıq Muzeyi, Şəki Tarix-Diaşınaslıq Asnunluq Muzeyi və Şəki Xalq Tətbiqi Sənəti Muzeyi. Xatırladım ki, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında Operativ Qərargahın müvafiq qərarı rəhbər tutularaq mayın 18-dən etibarən Dövlət Turizm Agentliyinin tabelində olan turizm nümayiş obyektlərinə, o cümlədən qalereyaya və muzeylərə tətbiq olunmuş giriş məhdudiyyəti aradan qaldırılıb.